Salam hörmətli tamaşaçılar. Sizə Abşeron rayonu Xırdalan şəhərində baş verən ekoloji problemlə bağlı danışmaq istəyirəm. Ekologiya Nazirinin rəsmi məlumatında bildirilir ki, Abşeron rayonu Xırdalan şəhəri Mehdi Hüseynzadə 313 ünvanında ağacların kəsilməsi ilə bağlı Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinə məlumat daxil olub və xidmət rəsmisi Fərid Piriyev bildirib ki, araşdırma zamanı ərazidə DMTK tərəfindən qazıntı işləri aparılan zaman 2 ağacın qanunsuz köçürüldüyü, 3 ağacın isə kəsildiyi müəyyən edilib. Hazırda MTK rəhbərliyinin məsuliyyətə cəlb edilməsinə bağlı işlər görülür. Bu məsuliyyət bilirsiniz nə olacaq? Yalnız cərimə. Ekologiya Nazirinə təşəkkür düşür. Çünki heç olmasa bu məsələyə rəsmi münasibət bildirdi. Çünki Ekologiya Nazirinə tikintini saxlaya bilməz, nə də digər addım ata bilmir. Yalnız cərimə eləyə bilər. Və təsəvvür eləyin, əgər bu dəyən zərər 1000 manatı keçməyibsə, heç bir cinayət işi də açılmayacaq. Elə sahibkar cəriməni ödəyəcək və işinə davam elətdirəcək. Bu digər sahibkarlar üçün dırnaqarası örnək olacaq və məlumat alacaqlar ki, ağacı kəsmək olar, ağacı kəsəndən sonra cərimə ödəyib yenə rahat-rahat işini davam etdirmək olar. Bu hadisə baş verən ərazidə dövlət məmurlarının xəbəri olmaya bilməzdi. Abşeron rayon icra hakimiyyətinin rəhbərliyi, ərazi icra nümayəndələri sizcə bu məsələdən xəbərsiz olublar? Məncə yox. Məncə yeni təyin edilən icra başçısı özündən əvvəlki icra başçısının imzaladığı sərəncamların icrasını diqqətdə saxlamaq məcburiyyətindədir. Çünki bir daşı digər daşın üzərinə qoyanda vətəndaşın başı üzərinə alan ərazi icra nümayəndələri, siz hardaydınız? Xəbəriniz yox idi. Bilmirəm. Heç biz də bilmək istəmirik bu məsələni. Mən deyərdim ki, həm ağrılı, acılı, faciəvi məqam bilirsiniz nədən ibarətdir. SAS İnşaat həyata keçirdiyi bu layihənin adını Ekopark qoyub. Təsəvvür edirsiniz, Ekopark layihəsi adı altında ağacları kəsiblər. Bəlkə bunun adını Ekobeton qoyardılar. Və yaxud da Ekoloji Park layihəsi adı altında həyata keçirilən tikinti əgər ağacların kəsilməsi ilə reallaşdırılırsa, deməli bu tülkünün həccə getməsinə bənzir. Başqa bənzətmə ola bilməz. Təşəkkür edirəm.